Təyinlər izləyicilər, salaməlikəm hər kəsə. Ekranın yaxınında otururam. Bu gün su qiymətinə qalanı 3 otaqlı bir mənzil sizə təqdim edəcəm. Əziz izləyicilər, öz yaxımızın, qonşumuzun evini satırıq. Xeyirli olsun. Məsləhət görürəm diqqətlə baxın, məsləhətli bir evdir. Daxil olduğum mənzilimizin giriş hissəsini sizə təqdim edirəm. Mənzilimizin giriş hissəsi. Daxil oldunuz. Qalanı 3 otaqdır. Ümumi sahəsi 70 kvadratmetrdir. Mənzilimiz harda yerləşir? Şəhərə yaxın olan, proqkasız yolları olan Bina vəsait ticarət mərkəzində, Meyvəliyə yaxın olan Döşkatan qəsəbəsində 233 saylı məktəbin yanında. Şəhərə buradan özüm qalıram, özüm yaşayıram deyə deyirəm. 10-15 dəqiqəlik yoldur. 28-ə, Azneftə, 20 Yanvara, Yasamala daxil olur. Giriş hissəsi, girişdə belə bir gördünüz kimi, dəhliz mebeli yığdırılıb, sağda geniş bir zaldır. Salda kondisioner və s. hər şey quraşdırılıb. Layihələrimiz yelçəkən proyekti həm arxaya, həm də qabağa baxır. Məhləmiz təzə düzəldilib. Qəşəng uşaqlar üçün, böylər üçün hər bir şərait qurulub. Bura geniş bir zal hissəsidir. Rahat 25 kvadrat metr ümumi sahəsi olan zalı var. Daxil olduq. Sol hissədə birinci yataq otağımız yerləşir. Birinci yataq otağını qeyd eləyirəm sizin üçün. İşığı da yandırmaq istəyirsinizsə Pol səs eləmir, daş kimidir. Məhəlləni çəkirəm, dəyərliz izləyicilərimiz. Məhəlləni göstərirəm sizin üçün. Bura məhəlləmizdir. Gördüyünüz kimi binaların fasadı düzəldilib, məhəllədə hər bir şərait yaradılıb. Böylər üçün, kiçiklər üçün hər bir şərait var. Pisetkasından tutmuş uşaqlar üçün rəngəncə alətlərinə kimi qoyulub. Birinci yataq otağını göstərirəm. Bura birinci yataq otağıdır. Ev çox genişdir, işıqlıdır. Hal-hazırda mən günorta vaxtı evi çəkirəm və evin Necə günəş görməy göz qabağındadır. Bura da mənzilimizin 3-cü otağı, yəni 2-ci yataq otağıdır. Ümumi sahə 70 kvadratmetrdir. Mərtəbə 4-ün 4-üdür, amma burada 4-cü mərtəbə axırıncı mərtəbə sayılmır niyə? Üstə 1 mərtəbə texniki mərtəbə var. Ondan sonra dəjü kirişdir. Yəni 3 axırıncı mərtəbədə, yəni yəni üstündə, yəni gələnlərə görəcək bir dənə texniki mərtəbəsi var, ondan sonra artıq damdır. Gəlin sizə sanuzelləri göstərək, dəyərliz izləcilərimiz. Burda mənzilimizin hamam hissəsi yerləşdirilib. Mənzilimizin bəki var, suyu demək olar ki, daimidir, yəni bak olduğu üçün su, suda problem yoxdur. Burda sanuzel, sanitariya qovşaq hissəsidir. Kitinet kafe sarı hər şey qoyulur. Burda da mənzilimizin mətbəxi. Mənzilimiz harda yerləşir? Bir də ümumi məlumat verirəm. Mənzilimiz Qara Dağ rayonu, Löchotan kəsəbəsində 233 saylı məktəbin yaxınlığında Vilayət Əsgarov küçəsində yerləşir. Qanuni 3 otaq. Burada da arxa hissəyə baxır. Qanuni 3 otaq 70 kvadrat metr ümumi sahəsidir. Burada kombi, kombisi. Sistemimiz kombidir. Qanuni 3 otaq 70 kvadrat metr ümumi sahədir. Qiyməti dəyərlə izləyəcəm. Şərh bölməsində qeyd eləyəcəm. Mənzil haqqında ciddi fikir olanlar 055 372 09 69 nömrəsinə əlaqə saxlaya bilərlər. Mənzil məsləhətli mənzildir. Gedib şəhərdən yəni bu qiymətə Bir otaq, heç bir otaq da düşmür. Bir otaq alınaq kimi gəlin, şəhərə 10-15 dəqiqəlik məsafəsi olan, provkasız yolu olan, tıxac qətiyən löşbatan yolunda yoxdur. Bütün ticarət mərkəzləri də düz yanında olan löşbatan qəsəbəsindən bir dənə öz üzünə qanunlu 3 otaqlı, 4 otaq bir dənə mənzil alın. Yəni özüm bu binada qalıram, mə슬əhətdir binadır. Məhəlləsi də mə슬əhətdir, sakit bir yerdir. Yəni mə슬əhət olması özüm yaşamazdım. Özüm də burada qalıram, mənzil sahibi də qonşumdur. Mə슬əhətdir. Belə olsalar əlaqə saxlasınlar.